Bərdə necə gözəl, necə qəşəng idi. Yazı da, qışı da, güldü, çiçəkdi. Daha doğrusu biz Bərdənin Alpot kəndindəyik. Əziz dostlar, bir daha sizi salamlayıram. Hər vaxtınız xeyirli gününüz, hər zaman uğurlu olsun. Tarixi, qədim, maraqlı kənd adlarının toponimini araşdıracağıq və Alpot kəndi də çox maraqlı kəndlərimizdəndir və onu da qeyd etmək istəyirəm ki, Azərbaycanımızın bir çox bölgələrində məhz elə bu adda kəndlərə rast gəlmək mümkündür və onu da qeyd etmək istəyirəm ki, daxil olacaq kəndə və bu kəndin adının etimologiyası, adının mənası haqqında əslində mən məlumat verə bilərdim. Ancaq özüm məlumat vermək istəmirəm və kənd sakinlərindən həm söhbət olduğumuz anda yəqin ki, bu kəndin tarixi haqqında da bizə ətraflı məlumat verən tapılacaq. Odur ki, gözünüz bizdə olsun, kanala heç bir yerə dəyişməyin, daxil oluruq biz Bərdənin Alpot kəndinə. Gedək. Alpot kəndini gəzə-gəzə gəlib çatdıq bu möhtəşəm, qədim bir evin ətrafına. Məsələ, bu ev Adgözəl bəyə məxsus olan bir evdir. Kənd sakinləri də belə söylüyürlər və eyni zamanda müəyyən mənbələrdən də aldığımız məlumata görə Qazaxdan, məsələ, Alpot kəndinə gələn Adgözəl bəy bu gördüyünüz möhtəşəm, əzəmətli bir binanı inşa etdirib. Ancaq onu da qeyd etmək istəyirəm ki, belə söylüyürlər, Adgözəl bəy heç də insaflı adam olmuyor. Söylənilərə görə qəddar bəylərdən olub. Bax, bu gördüyünüz qırmızı kərpicdən inşa olunan bu əzəmətli binanın daşları hamısı Yevlaq ərazisindən gətirilirmiş. Xüsusi olaraq at arabalarında gətirilən bu daşlardan, qırmızı kərpicdən inşa olunub 1914-cü ildə Adgözəl bəyin evi. Və hətta söylüyürlər ki, o daşları gətirən fəhlələrin maaşlarını, pullarını kəsirmiş. Belə söylüyürlər, daşın biri əksik gəlib, dəmirin bir içərisində olmadığını söylüyər, əslində elə olmayıb və fəhlələrin maaşlarını kəsirmiş. Eyni zamanda bu gördüyünüz ərazilərin hamısı Adgözəl bəyə məxsus olub. Bu kəndə bitişik olan digər bir kəndin ərazisi də məhz elə Boy Əhmədli kəndinin Adgözəl bəyə məxsus olub. O qədər zalım söylüyürlər, qəddar insan olub ki, bu evdə rahat yaşamaq Adgözəl bəyə qismət olmuyub. Çünki həmin o adını çəkdiyim kəndin sakinləri onların torpaqlarını ələ keçirdiyinə görə Adgözəl bəyin bu evinə hücum edirlər. Və burada olan gözətçi də həmin Boya Əhmədlinin sakini olduğundan gələn insanlara göz yummur və onları içəri buraxır. Və burada bir qarşıdurma, bir insident yaşanır Adgözəl bəylə kənd sakinləri arasında və Adgözəl bəyin ömürgün yoldaşı fransız olur və rus dilində öz yoldaşına onun silahını gətirməsini istəyir və kənd sakinlərindən biri onun danışığını başa düşürlər. Və dəli Fərəc adlandırılan bir şəxs Adgözəl bəydən qabağa düşüb onu atəş nəticəsində öldürür. Burada ticarət əlaqələrinin bir tərəfi gedib hətta Parisə, Fransaya qədər gedib gəlirlər. Oradan Bərdə onsuz da olubdur ticarət mərkəzi. Onun o ticarət mərkəzinin bir qolu da Alpot kəndini tutub. Eləcə də buradan gedəndə Lənbəran kəndi və s. Belə bir tarixi şərait olub burada. Ondan sonra kənddə olan, hal-hazırda qalan abdələrdən biri Adgözəl bəyin evidir. O da 1914-cü ildə inşa olunubdur. Amma sonra 1917-ci il inqilabından əvvəl, bir iki il əvvəl o ev İsməndər Xazeyinə satılıb. O işlərdən də mən niyə xəbərim var, ona görə ki, hamısı onlar müzakirə olunurdu. Yaşlı adamlar danışırdılar, kim neynədi, kim nə qardı. Ya xatirimdə qalanı danışıram. O da sonra da ki, inqilab olandan sonra İsməndər Xazeyni də gəlib, o vaxt NKVD deyirdilərdi, öyə təhlükəsizlik xidməti aparmağa gələndə, o da onları bir təri yola verib, atla qaçıb İrana keçdi. Xəbər yoxdur. Xəbər niyə yoxdur? Sonradan çıxdı, gəlib getdilər qohum-əqrəbələri.
Ama onun ailesi burada kaldı. Onun hakkında söhbət eşitdim ki, Qızıl Ətafət Yevlaqda açılmış aviasiya klubunda oxuyurdu ve ilk kadın təyyarəçilərdən biri kimi adı tarixdə var, Ətafət xanım. O da bu təlim uçuşlarının birində, o müəllimə deyir ki, siz bilirsiniz ki, mən yaxşı idarə edirəm, onlar bunlar özüm sərbəst hərəkət edeyim. O təlim təyyarəsini havaya qaldıraraq dövrə vurub və gəlib burada yeniyib, buralar düzənli idi. Anasının, bacısının, qardaşını götürüb uçub keçdi İrana. Və İrana keçəndən sonra orada o SSR-nin o vaxtki səfirliyinə gedərək deyib ki, biz gəlmişik, atam da buradadır və xahiş edirik gəlsinlər təyyarələrinə aparsınlar. Buradan bir nəfər gedib o təyyarəni gətirdi. Bu hadisə olmuş hadisədir. Biz hal-hazırda, əziz dostlar, Bərdənin Alpoğut kəndindəyik, kəndi gəzirik və digər maraqlı məqamlar da mən əminəm ki, qarşımıza çıxacaq və həmin məqamları da çəkib sizə təqdim edəcəm və təbii ki, çalışacağam bütün bunlar haqqında sizə ətraflı məlumat verim. Hal-hazırda təqdim etdiyimiz bu əzəmətli bina adı gözəl bəyin malikanəsidir. Havanın soyuq olmasına baxmayaraq, amma susuzlanmışıq, ona görə də elə su içməyə fürsət bildik özümüzə. Həm də gəldik, həm buna artizan söylüyor kənd sakinləri, həm də bulaq söylüyorlar və bu artizandan kənddə 3 istiqamətdə var və 52-ci ildə bax bu yerdən özü, öz gücünə qaynayaraq çıxan bir bulaqdır və bunun dərinliyi 520 metrdir və su, hava soyuq olmağına baxmayaraq o qədər də soyuq deyil. Yayda, isti aylarda su sərin, hava soyuyanda yerin altından, o suxurlarından süzülüb qalxdığına görə məsələ isti olur. Ona görə də fürsət bilib elə bu artizanın, bu bulağın suyundan da çək. Çox yüngül sudur. Adətən biz bulaqlar haqqında məlumat əldə edəndə daha çox onların yumurtalı bulaq, kükürtlü bulaq kimi adlarını eşitmişik. Ancaq bunun tamında o qədər də yumurtallıq hiss olunmur. Ancaq buna baxmayaraq çox yumuşaq sudur. Yəni Alpoğut kəndinə gəlirsinizsə, bax bu artizanlardan, bulaqlardan rahat şəkildə su içə bilərsiniz. Yerin dərinliyinə bir daha qeyd etmək istəyirəm. 520 metr dərinlikdədir. Qaza-qaza, yəni yerin altından çıxarırlarmış, laboratoriyaya göndərirlərmiş, laboratoriya nəticəsində yenidən qazırlarmış, ta ki qənaətbəxş hesab olunandan sonra tam olaraq içməyə yararlıdır, bəli. Və 520 metr dərinlikdə Alpol kəndində olan gözəl bir bulaqdır. Gəlin, gəlin doldurun. Gəlin, keçin. Kənd sakinləridir, gəlirlər bulaqdan su götürür. İçmək üçün aparırsınız, yalnız. Necədir bu, hansı? Bunu, bax, bu arsandan bu kətdə azdır, üçdü, dörddü, qəşəy arsan, neçə əlin arsanıdır. Bu, məsələn, hansı bir xəstəliklərə və yaxud da ki, adətən artizanlar belə deyək də, bu böyrəkdə olan daşları, mədə bağırsaq sistemi. O haqda elə bir şey bilmirəm bu sular. O haqda elə bir şey malicəm, amma qəşəy sudur. Yəni, neçə əldir mən burada elə, anadan onunla bu sular işlədirəm. Zaten o malicəvini bilmirəm, o malicəvi su adı demə olur, onu tam bilmirəm. Amma bu neçə, həm dərindir, həm də neçə əlin suyudur. Qəşəkdir. Elə tam yox, şey yox, qəşəkdir bu. Gözəldir. Əladır. Yəni kənd sakinləri rahat şəkildə bu sudan istifadə edir. Hə, eləyir. Kənd sakinləri bunlar burada yiyir. Hadi bütün əhali. Alpoğutluların hamısı. Hə, alpoğutlular var da var. Bu lap köhnəyindir. Bu lap köhnəyindir. Qəşək suyu çəkəm də. İçin, için. Müştanız olsun. Əgər su doldurursansa deməli sudan içmək də lazımdır. Ona görə yaz, yay, payız, qış bu artizanın belə dadı, ləzzəti bir başqadır. Gedək, qarşımıza görək daha nələr çıxır dostlar, təqdim edəcəyik, gözünüz bizdə olsun. Ə,
Alpol kəndində hal-hazırda yeni bir məktəb binasıdır. Artıq istifadəyə verməyə az bir müddət qalıbdır. Çox gözəl və əminəm ki, şagirdlərimiz daha yaxşı dərsləri mənimsəyəcəklər və ali məktəblərə daxil olacaqlar. Çünki bu böyüklükdə, bu əzəmətdə olan bina, məsələ, Alpol'da yaşayan bizim fidanlarımız üçün tikilib istifadəyə veriləcəkdir. Və təbii ki, ilk öncə istəyəcəm, özünüzü təqdim edəsiniz və daha sonra sual ünvanlayayım sizə. Bəylərzadə Ramil, Alpol kənd tam orta məktəbinin məzunuyam. Hal-hazırda tarix müəllimi kimi fəaliyyət göstərirəm və bu kəndin sakiniyam. Bir halda ki, Alpol kəndində isə, deməli, buranın adı həm bizə, həm tamaşaçılara maraqlıdır. Onun etimologiyası, yaranması haqqında istədiyi məlumat verəsiniz. Alpod kəndinin adının yaranması ilə bağlı həm tarixdə, həm də xalq etimologiyasında bir neçə mənbə var, məlumat var. Tarixdə verilən məlumatlardan ən qədimi və daha müfəssəli budur ki, hələ 12-13-cü əsrlərdə Mərkəzi Asiyadan Şimali Azərbaycan ərazisinə köç etmiş Oğuz-Türkmən boylarının tərkibində Alpod adlı tayfalar mövcud olublar. Sonralar bu tayfalar Qaraqoyunlu dövlətinin yaradılmasında iştirak edən tayfa birliklərindən biri kimi deməli, orada iştirak ediblər. Sonralar 16-cı əsrdə Azərbaycanda yaranmış, mərkəzləşdirilmiş Azərbaycan dövləti olan Səfəvilər dövlətinin qurulmasında da iştirak etmiş qızılbaş tayfaları kimi tarixə düşüblər və bu barədə hal-hazırda məktəb dərsliklərində də məlumatlar var. Şagirdlər bunu mənimsəyirlər. Alpod sözünün xalq etimologiyasında olan başqa versiyaları isə xalqın dilində danışılan məlumatlar budur ki, Alp Arud adlı bir Oğuz Türkmən deməli igidi gəlib burada məskunlaşıb bu ərazidə və onun eli, obası zamanla buradakı yerli əhali ilə qaynayıb qarışıblar və elə bu məskənə də onun adı ilə Alparut, Alparut və Alpod sözü kimi dəyişilibdir. Üçüncü bir versiyaya görə Alpod ərazisi qədim zamanlarda Alapalıt meşəsi olubdur və sonradan cəmaat burada məskunlaşdıqca Oğuz Türkmən boyları o meşə tədricən yaşayış massivinə çevrilib və elə Alapalıt sözü kimi bugünkü günə gəlib çıxıb və Alpod adlanmağa başlayıbdır. Kəndimizin tarixinin qədimliyi ilə bağlı kəndimizdə olan müxtəlif qədimi evlər, binalar, məsələn, bəy evi, bundan başqa məzarlıqda qədim dövrlərə aid, məsələn, tutaq ki, hələ 19-cu, 18-ci, 19-cu əsrlərə aid qəbirlər var. Bu qəbirlər də Alpod kəndinin qədim tarixi olduğunu isbat edir. Və təbii ki, digər mənbələrdən də mən əldə etmişdim. Alp, yəni igid, dəli mənasında işlədi. Dədə Qorqudda da var. Döyüşçü mənasında. Döyüşçü. Old isə el oba mənasında. Yəni bir igidin obası, bir igidin eli mənasındadır bildiyim qədərlə. Bunlar da onu göstərir ki, həqiqətən də Alpod ərazisi türklərin, Oğuz türklərinin yaşadığı, məskunlaşdığı qədim diyarlarımızdan biridir. Şübhəsiz ki, vətənimizin hər bir guşəsi türk yurdudur, türk məskənidir və bunu orada mövcud olan bütün yaşayış infrastrukturu da qədim abidələrdə sübut edir. Və eyni zamanda burada qardaşlar olub. Bəli. İstərdim bu haqda da məlumat verək. 19-cu əsrin ikinci yarısından etibarən Azərbaycanda milli mətbuatın formalaşmasında Orucov qardaşlarının xüsusi rolu olmuşdur. Deyilənə görə Orucov qardaşları üç qardaş olublar. Oruc Orucov, Abuzər Orucov və Əli Orucov. Onlar Azərbaycanda ilk mətbəyinin yaradıcılarından hesab olunurlar. Hətta Azərbaycan Xalq Cümhuriyyəti yarandığı dönəmdə 20-ci əsrin əvvəllərində onlar dövlətçiliyə xidmət etmək üçün öz mətbəələrini pulsuz şəkildə heç bir qarşılığı olmadan Azərbaycan Xalq Cümhuriyyətinə hədiyə ediblər ki, dövlət olaraq Xalq Cümhuriyyəti həmin mətbəədən öz vəsaitlərini, öz qərarlarını dərc elətmək üçün istifadə ediblər. Bu barədə də tarixdə məlumatlar vardır. Və onlar da əslən elə Alpod kəndində olublar. Bəli, Alpod kəndində məskunlaşıblar. Onların biri deməli satışı təşkil edirmiş mətbəənin, digər iki qardaş isə mətbəənin işini aparırmışlar, müxtəlif qəzet və jurnallar dərc eləyirmişlər. Bax, bu barədə də məlumatlar var. Aldığım məlumata görə ilk çap maşını da məsələn muzeydə qorunub saxlanmaqdadır bu qardaşların. Bəli, Azərbaycan deməli mətbuatının yaranması ilə bağlı araşdırmada bu faktlara biz rast gəlirik ki, Orucov qardaşlarının bu barədə xüsusi əməyi olubdur. O məhz Alpod kəndinin sakinləridirlər. Təbii, bax bu məktəb binası artıq bir neçə aya yəqin ki, təhvil veriləcək bizim şagirdlərimizə. İnşallah. Məktəbimiz qədim məktəblərdən hesab olunurdu. Şagirdlərimiz, müəllim kollektivimiz çox əziyyət çəkirdilər. Sağ olsun cənab prezidentimizin təhsilə dövlət qayğısı nəticəsində kəndimizdə gözəl bir məktəb binası ucaldı.
yaradılır. İnşallah ki burada yetişen şagirdlerimiz de Azərbaycan Respublikasının dövlətçiliyinin qorunmasında İlham Əliyev, Cənab Prezident İlham Əliyevin qeyd etdiyi kimi gənclər olarak müstəsna rollar oynayacaklar. Təbii, təhsil millətin gələcəyidir və gələcəyimiz üçün də belə gördüyümüz əzəmətli binalar dövlətimiz tərəfindən inşa olunur və onların ixtiyarına verilir. Əlinizi sıxıb bir daha sonsuz təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Sağ olun, deyirik ki, var olun. Kəndimizi tanıdırsınız. Bu cür gözəl layihələr təşkil edirsiniz. Azərbaycanın belə dilbər görüşələri ilə bağlı xalqımızı məlumatlandırırsınız. Sağ olun. Var olasınız. Bax belə əziz dostlar, biz gəldik Bərdənin qədim Nüşabə yurduna və Alpoğut kəndinə ki, siz tamaşaçılara da bu adın etimologiyası, yaranması, eyni zamanda kənddə daha nələr var çəkib təqdim edək. Bunu da çəkdik, təqdim etdik. Növbəti həftə Azərbaycanımızın hansı növbəti kəndinə səfər edəcəksə, üst tutacaqsa, oradan da çəkdiyimiz bütün materialları siz tamaşaçılara təqdim edəcəyik. Və təbii ki, şərh bölməsində müəyyən maraqlı kənd adlarınızı da bizə yazıb göndərə bilərsiniz ki, üst tutaq sizin həmin o maraqlı adlandırdığınız kəndə və onun da adının haqqında müəyyən mənbələrdən müəyyən məlumatlar əldə edək. O zamana kimi özünüzü qoruyun, növbəti həftə yenidən qarşınızda olacağam. Salamat qalın.